Azərbaycan prezidenti və Ermənistan baş naziri arasında Brüssel danışıqları ərəfəsində Ermənistan parlamentinin Hayastan və Badivunu təzim edirən fraksiyalarının təşəbbüsü ilə Yerevanın mərkəzində etiraz mitingi keçirilib. Miting Arsaxı, yəni Dağlıq Qarabağı qoruyaraq Ermənistanı qoruyaq şüarı altında keçib. Müxalifət Ermənistan iqtidarını onların təbirincə ictimai diqqəti ölkə qarşısında duran problemlərdən yayındırmaq məqsədi ilə saxta gündəlik yürüdərək əslində Azərbaycan-Türkiyə tandeminin maraqlarına xidmət etməkdə ittiham edir. Müxalifət qorxur ki, baş nazir Paşinyan Azərbaycan prezidenti ilə Brüssel görüşü zamanı Azərbaycana yeni güzəştlər edər. Meydana toplaşan bir neçə min miting iştirakçıları əllərində Ermənistan və özünü müstəqil elan etmiş tanınmamış Dağlıq Qarabağ bayraqları və Arçaq Azərbaycanın tərkibində olmayacaq, yox Ermənistanın türkləşməsinə şüarları tuturdu. Onlar Nikol Satqın, Nikolsuz Ermənistan və aparıcının çağırışı ilə Qalx ayağa Qarabağ, Qalx ayağa Ermənistan, Qalx ayağa Erməni xalqı səsləyirdi. Mitingin iştirakçıları adından siyasi bəyanat qəbul olundu. Bəyanatda deyilir ki, Azərbaycanla sülh üçün ilkin şəraitin yaranması üçün, sitat, Azərbaycan-erməni hərbi əsirləri, girov və başqa saxlanılan və məhkum edilmiş şəxsləri qaytarmalı, öz qoşunlarını Ermənistanın suveren ərazilərindən çıxarmalı və Dağlıq Qarabağda 9 noyabr 2020-ci il tarixində olduğu mövqələrinə qaytarmalıdır. Sitatın sonu. Müxalifət Dağlıq Qarabağın nə statusla olursa olsun Azərbaycanın tərkibində və anklav vəziyyətdə olmasına qarşıdır. Bundan başqa mitingdə qəbul olunmuş siyasi bəyanatda regionda kommunikasiyaların açılması, Azərbaycanla sərhədlərin demarkasiya və delimitasiyası, Ermənistan-Türkiyə münasibətlərinin tənzimlənməsinə aid müddəalar yer tapıb. Son sözlə çıxış edən Ermənistan parlament sədrinin müavini, müxalif Hayastan fraksiyasının nümayəndəsi İşxan Sağateliyan, Paşinyan hakimiyyətinə qarşı mübarizənin davamlı olacağını bəyan etdi. Davamlı dinc etiraz aksiyaların ilk addımı kimi miting iştirakçıları yaxındakı Fransa meydanından keçən yol ayrıcında nəqliyyat hərəkətini bir saatlıq bağladılar. BBC üçün Aleksey Manvelan, Yerevan.